Əziz müsəlmanlar, həqiqətən də biz mübarək bir aydayıq. Allah subhanahu ve Teala Ramazan ayını digər aylardan bir çox xüsusiyyətlər və fəzilətlərlə xüsusiləşdirmişdir. Misal olaraq onlardan oruç tutanın ağız qoxusu Allah yanında miskin iyisindən daha yaxşıdır. Həmçinin mələklər oruç tutanlar üçün ta iftar edənə qədər istiğfar diləyərlər. Ramazan ayında şeytanlar qandallanır. Ramazanda cənnətin qapıları açılır, cəhənnəmin qapıları isə bağlanır. Ramazan ayında Qədir gecəsi var ki, o gecə 1000 aydan daha xeyirlidir. Kim o gecəni dəyərləndirərsə, qiymətləndirərsə artıq bir çox xeyirləri dəyərləndirmiş olar, əldə etmiş olar. Ramazan ayının son gecələrində oruç tutanlar bağışlanır. Oruç tutanları Allah subhanahu ve Teala cəhənnəmdən azad edir. Bu Ramazan ayının hər gecəsində olur.